London Milli Galeriyası 1824. yılda yaranmıştı. 2300'den çox eksponata ev sahibliyi edir. Muzey Trafalgar Meydanında yerleşir. Burada 13 ve 20. əsrlərə ait çekilmiş portretler nümayiş olunur. Kolleksiya Birleşmiş Krallığa məxsusdur. 1824. yılda İngiliz hökuməti bankir John Julius Angerstein'dan 36 portret satın aldı. Bu resimler muzeyin ilk eserleriydi. Hazırda London Milli Galeriyasında Van Gogh'un Güne Bakan, Rembrandt'ın Çimərli Qadınları, Rubens'in Axşamlar, Titan'ın Müqəddəs Ailə kimi qiymətli sənət əsərləri nümayiş olunur. Galeriyanın salonlarında gəzintidən sonra qəhvə içmək üçün də xüsusi kafe mövcuddur.